Əziz tamaşaçılarımız, hər birinizi xoş gördük. Yeni bir həftəyə başlayırıq və Azərbaycan Televiziyasının efirində günə davam deyib qarşınızdayıq. Həmkarım Aytac ilə bərabər bugünkü tarixin qonaqlarıyıq və bugünkü tarixdə sizin qarşınızda olmaq bizi sevindirir. Xatırlatmaq istəyirəm ki, 30 sentyabr 2024-cü il tarixindəyik. Amma Aytac ilə bərabər biz 4 il bundan öncə nəzər yetirəndə görürük ki, Vətən müharibəsinin başladığı günlər idi. Çox böyük həyəcanla, qürurla biz bu günləri yaşayırdıq, bir olmağı bacardıq və həmçinin hər gün bir qəhrəmanlıqla yadda qalırdı. Və bugün artıq Vətən müharibəsinin başlamağından 4 gün ötür. Yəni 4 il bundan əvvələ qayıtdıqda 4 gün ötür və bugün də maraqlı hadisələrlə yadda qalıb. Ona görə istəyərdim ki, Aytac, tamaşaçılarımızla bərabər, səninlə bərabər həmin o xronoloji ardıcıllığa nəzər yetirərək görək 4 il bundan öncə bugünkü tarixdə nələr baş verib. Yaxşı olacaqsan, narahat. Siz gənc yaşlarınızda böyük qəhrəmanlıq göstərib, vətən uğrunda şərəflə vuruşub, öz adlarınızı Azərbaycan tarixinə. Birdən şəhid olsaq, fəxr eləyim, yəni gəlib burada kişi kimi döyüşmüşür. Yazdırmışsınız. Четвертые сутки острой фазы противостояния. Azerbaijan and Armenia. Azerbaycan ordusu Ermenistan işgali altındaki topraklarını geri almaya devam ediyor. В Кремле впервые назвали события в Нагорном Карабахе именно войной. Along the lines of contact in Nagorno-Karabakh conflict zone. Azerbaycan ordusunun gerçekleştirdiği harekat 4. gününde Армянская сторона заявила о том, что якобы турецкий самолет, вылетевший с территории Азербайджана, сбил Су-25 ВВС Армении. Вот, сегодня было опубликовано и фото сбитого самолета. Никакого самолета сбито не было, никаких самолетов F-16 у нас на территории не летает. Вы знаете, сейчас столько вокруг фейк изображений, фейк кадров, даже показывают все телекомпании мира. Президент страны Ильхам Алиев заявил о бесполезности переговоров с Арменией и выдвинул Еревану единственное условие для прекращения боевых действий. Все войска Армении должны быть отведены, выведены с территории Нагорного Карабаха. We have a lot of people living in this country from Armenia and we're going to help them. Bu doğru bir yaklaşım değil. Uluslararası toplumun, Minsk üçlüsünün somut bir adımı oldu mu olmadı. Kendi topraklarını savunması elbette onun en doğal hakkıdır. Biz öz prinsipial mövqeyimizdən dönməyəcəyik. 5-ci motorizasiya alayın 1-ci taborunun və 6-cı motorizasiya alayın 1-ci taborunun mövqələri dağıdılır. Düşmənin Cəbrayıl rayonu istiqamətində döyüş texnikaları 2300-dən artıq canlı qüvvəsi məhv edilib və yaralanıb. Azərbaycan nastroyen boyevat, paka ne budut vypolnenyi usloviya. Na moy vzgled, toka nachalo konflikta. On budut, kak mne kayetsya, razrastatsya. Chto govorit azerbaijanskaya strana? Sivodnishnaya zadacha – eto osvobozhdeniye vsekh v ikh ritoriki, vsekh okkupirovannykh territoriy. Biz hak yolundayıq, ərazi bütövlüyümüzü bərpa etməliyik. Боевые действия между Арменией и Азербайджаном продолжаются. Why do Armenia and Azerbaijan keep going to war? Ceasefire the conflict over the dispute in Nagorno-Karabakh. İndi bizi atəşə tutdular. Tam qarşımıza mərmi düşdü. Torpaqların hər qarışı bizim üçün əzizdir. Ordumuz irəlilədikcə heç evimin dağılmağı mənim göz önümə gəlmir. Erməni faşizminin çirkin mahiyyətini ifşa etmək üçün lazım olan bütün tədbirlər görülür. Biz də Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmişik. Qarabağ Azərbaycanın tərkib hissəsidir və dünya bunu belə tanıyır. Sən harada yaralanırsan? Bəli, 4 il əvvəlki tariximizin 4-cü gününə qayıtdıq, amma qürurla, qürur hissi ilə, fəxr hissi ilə və 44 günlük müharibənin hər gününə biz həmin o hisslə qayıdırıq. Çünki biz zəfər çalmış bir ölkəyik, zəfərimiz bir daha mübarək olsun və biz zəfərimizi davam edirik, Elnur. Hər sahədə yeniliklərə, inkişafa və uğura imza atırıq, elə deyilmə? Aytac, tamamilə razıyam səninlə. Ümumiyyətlə, bu tarixi məqamların hər birini izləyərkən, doğrudan da bu
tarixdən keçmiş olduq. Bütün sahələrdə uğur əldə etməyi bacardıq, bir olmağı bacardıq və bu birliyimiz bizi bütövlüyümüzə apardı. Bugün Azərbaycan ərazi bütövlüyünü bərpa edib, suverenliyimizi bərpa etmişik. Var olsun Azərbaycanımız deyirik və doğru da vurğuladım ki, 4 il ərzində artıq böyük qayıdış planı baş tutub, insanlar öz yurduna qayıdıblar, artıq məktəblər, universitetlər açılır. Biz bütövlüyümüzü qoruyaraq inkişafa doğru gedirik. Bu inkişaf təkcə işğaldan azad olmuş ərazilərdə deyil, həmçinin bütün Azərbaycanı əhatə edir. Və biz bilirik ki, Azərbaycanımızın mirvarisi deyir ona ki, Bakı bulvarımız var. Və əldə olunan bu xəbər bizim hər birimizi çox sevindirdi. Çünki Bakı bulvarı adına 1909-cu ildən, hətta 19-cu əsrin sonlarına yaxın yaranmış olan bu bulvarın inkişaf tarixi ilə bağlı Bakı bulvarında olan sakinlərimiz geniş məlumat əldə edə bilərlər. Çünki hər bir tarixi məqam fotoları ilə, tarixi ilə, günü ilə bərabər məlumatlar sizə təqdim olunur. Və bu inkişafda hər bir Azərbaycanlımızın, vətəndaşımızın dəstəyi də önəmlidir. Çünki biz bunu bərabər qorumalıyıq. Təkcə oranın əməkdaşları deyil, hər birimizin borcudur ki, Bakı bulvarımızı qoruyaq, yaşadaq, sevindirək. Çünki ölkəmizə gələn nə qədər xarici qonaqlar var ki, hər biri üst tuturlar və Xəzər dənizi ilə bərabər o bulvarın gözəlliyini yaşayır. Söhbəti hara gətirdilər, məhz tamaşaçılarımız? Bu xəbər bizi sevindirdi ki, Bakı bulvarımız dünyanın ən nüfuzlu mükafatlarından birinə layiq görülüb. Bu mükafatla bağlı artıq geniş məlumatı təbii ki, Bakı bulvarının nümayəndələri bizə söyləyəcəklər. Mükafat buradadır, studiyamızdadır. İlk dəfə olaraq Azərbaycan televiziyasında, Günə Davam studiyasında bax, bu mükafatı da hal-hazırda sizə təqdim edirik, görürsünüz. Böyük məmnuniyyətlə istərdim ki, həmkarım, əzizimiz çox istedadlı insandır. Əfsanə xanım Mehdiyevanı dəvətləyim. Dənizkənarı Bulvar İdarəsinin mətbuat xidmətinin rəhbəri Əfsanə xanım. Buyurun, xoş gəlib, səfa gətirmişsiniz. Xoş gəldiniz, və həmçinin Tahirə xanım Qarabəylini də dəvət etmək istəyirik. Dənizkənarı Bulvar İdarəsinin hüquq, insan resursları və sənədlərlə iş şöbəsinin müdiri. Xoş gəlib, səfa gətirmişsiniz. Salamlayırıq sizi. Salam, hər vaxtınız xeyir olsun. Əsərətdə ki, hər zaman bax belə gözəl xəbərlər eşidək və hər zaman da studiyamıza gələrək yenə də Azərbaycan adına, Bakımız adına bütün dünyada ən nüfuzlu o mükafatlara layiq görməyimizi bərabər qeyd edək. Və indi xüsusilə vurğulayım, mən çünki özümdə qeydiyyat aparmışam deyə. Beynəlxalq Böyük Şəhər Parkları mükafatına Dənizkənarı Bulvar İdarəsi, yəni bulvarımız layiq görülüb. İndi ətrafı səndən eşidək. Bəli, mən də hər kəs salamlayıram. Deməli, Dənizkənarı Milli Park öz unikallığına görə, saxlanılması, qorunmasındakı effektiv fəaliyyətinə görə belə bir mükafata, beynəlxalq mükafata və onu çox doğru qeyd elədiniz, mötəbər bir mükafata layiq görülüb. Bu, dünyada ən aparıcı mükafatlardan biridir. Təbii ki, bu həm bulvarın 115 illiyi münasibəti ilə bizim özümüz üçün də böyük bir hədiyyə oldu. Ümumiyyətlə, bu mükafatın Azərbaycana gəlməsi təkcə Dənizkənarı Bulvar İdarəsinin və yaxud da ki, Dənizkənarı Milli Parkın yox, ümumiyyətlə bizim ölkəmiz Bəli. Üçün mötəbər bir haldır. Mən istərdim ki, Tahirə xanım daha geniş məlumat versin bu mükafata gedən yolla bağlı. Çünki Niderlandın Utrecht şəhərində Bəli. Təqdim olundu mükafat və nümayəndə heyətinin tərkibində, Dənizkənarı Bulvar İdarəsinin nümayəndə heyətinin tərkibində Tahirə xanım da təmsil olunurdu. Mən də o məlumat verdim ki, siz nümayəndə heyətində orada olmuşsunuz. Bax, bunu bilirdim. Salamlayırıq sizi. Xoş gördük. Buyurun, tamaşaçıları salamlayın. Amma o konferansda nələr yaşanıbsa istəyirik ki, bizə məlumat verəsiniz. Təşəkkür edirəm. Mən də hər kəsi salamlayıram. Dənizkənarı Milli Parkın beynəlxalq miqyasda tanıdılması, onun təbliği işinin aparılması, həmçinin müvafiq sahədə beynəlxalq əməkdaşlıqların qurulması bulvar idarəsinin əsas fəaliyyət istiqamətlərindən biridir və bununla əlaqədar olaraq beynəlxalq əməkdaşlığı genişləndirmək, qabaqcıl təcrübənin və elmi yeniliklərin öyrənilməsi, həmçinin mövcud təcrübəmizin paylaşılması məqsədi ilə cari ilin əvvəllərindən etibarən biz müvafiq sahədə tanınmış və nüfuzlu beynəlxalq qeyri-hökumət təşkilatları ilə və mütəxəssislərlə qarşılıqlı təmaslar yaratmışdıq. Yəni bu konferansa gedən yoldur. Bəli, və bu çərçivədə biz World Urban Park Organization, Dünya Şəhər Parkları Beynəlxalq Təşkilatı ilə təmaslar qurduq və cari ilin iyul ayında da biz bu mükafata müraciət etmişdik. O zaman Bakı Bulvarı tarixində ilk dəfədir ki, müraciət olunur bu konferansda iştirak etmək, elə deyil mi? Bəli, bəli. Və bu təşkilatın
təşəbbüsü ilə həyata keçirilən konferansıydı və eyni zamanda həmin təşkilat 1957-ci ildə əsası qoyulmuşdur və parkların və istirahət yerlərinin idarə olunması üzrə Beynəlxalq Federasiya tərəfindən əsası qoyulub. Onda belə bir sual verəcəm. Üzr istəyirəm, Əfsanə xanım yoxdur, sırf sizə o sualı verəcəm. Çünki həmin konferansda iştirak eləmişsiniz. Burada təkcə Bakı bulvarının mı adı getmişdi bu konferansa, yoxsa dünyanın bir çox ölkələrinin məşhur bulvarları, parkları olsun ki, təqdim olunmuşdu və burada seçim əsas. Onların arasından mı seçildik? Təbii ki, konferansda bir çox dövlətlərin, ümumiyyətlə demək olar, bütün qitələrdən olan bir çox dövlətlərin qabaqcıl şəhər və milli parkların nümayəndələri iştirak edirdi. Eyni zamanda müvafiq sahə üzrə tanınmış mütəxəssis və təşkilatların nümayəndələri iştirak edirdi. Və ayrıca olaraq mükafat üçün də bir sıra dünya şəhər parkları müraciət etmişdi və əslində bu mükafatın əldə olunması çox böyük rəqabətlilik mühitində eyni zamanda ən yüksək göstəricilərlə əldə olunmuşdur. Qısa olaraq biz bilə bilərikmi ki, hansı rəqabət var idi, hansı mərhələlər var idi? Yəni, bax, bunu bilmirdim mən ki, şəxsən orada hər hansı bir mərhələlər var. Yəni, hər hansı bir kateqoriya qoyulur, həmin kateqoriyada qalib gələ-gələ-gələ-gələ, sonda artıq mükafata layiq görülür, elə demək? Bəli, bəli. İlk növbədə müraciət forması şəklində müraciət olunur. Bu müraciət forması 35-dən çox sualdan ibarətdir. Hansı ki, müvafiq parkın bütün təbii, tarixi xüsusiyyətlərini, idarə etmə formasını, modelini, eyni zamanda onun reliefini, sərhədlərini əks etdirən xəritələrin əlavə olunması ilə onun gözəlliyini, burada mühafizə olunan flora və fauna nümunələrinin, tarixi abidələrin əks olunduğu foto şəkillər də əlavə olunmaqla. Mən bildim. Mən istəyirəm ki, baxın, həm görüntülər təqdim olun Bakı bulvarı ilə. O fauna floraya toxundunuz, dərhal Əfsanəyə dönüş edəcəm. Çünki əzizimiz Əfsanə xanım bütün bu məqamların hər birini bilirəm ki, izləyir, bilir və istəyən tamaşaçılara da marağına səbəb olan sualımıza cavab versin. Bilirik ki, dünyanın bir çox nadir bitkiləri Bakı bulvarında var. Və hətta insanlar onu yaxın bir şəkildə görə bilirlər. Bir zamanlar kitabdan oxuduğumuz o adlar var idi. Baobab ağacını mən yalnız ensiklopediyada oxumuşdum və artıq Bakı bulvarında insanlar bunu görə bilər tarixi ilə bağlı. Daha nə kimi yeniliklər var Bakı bulvarında? Biz bunu eşidək ki, sonra sonda mükafata yenidən qayıdacaq. Əgər flora hissəsinə toxunduqsa məsələnin, bəli sizin də qeyd elədiyiniz kimi uzun ömürlüyü ilə seçilən Baobab ağacı Bakı bulvarında var və insanlar gəlib baxa bilərlər. Bizim köhnə bulvar adlandırdığımız istiqamətdədir. Eyni zamanda bundan başqa kaktus ağacları var və müxtəlif növləri var. Onların da təkcə bir növ yox, bir neçə növü var kaktus ağaclarının da. Və bilirsiniz ki, mart ayında çox böyük bir ajartaja səbəb olan insanların təkcə yerli turistlərin deyil, eyni zamanda xarici turistlərin də blogerlərin, xarici blogerlərin də səhifələrində özün əksini tapan zambaqlar. Bəli, zambaqlar. Biz ona zambaq fəsli dedik. Bu da Bakı bulvarında yeniliyi idi. Bakı bulvarında ilk dəfə idi ki, 50 mindən artıq zambaq əkilmişdi. Biraz mövzudan uzaqlaşıram. Bu yaxınlarda Bakı bulvarında dünyanın məşhur blogerləri səfər eləmişdi, səyahət etmişdilər və təbii ki, bulvar rəhbərliyi də onları qarşılamışdı. Orada bütün o məqamların hər birini. Sonra bir də ən əsası odur ki, bizim mütəmadi olaraq günə davamda toxunduğumuz əsasən bir mövzu var. Sağlamlığa çağırır insanlar. Və xüsusilə sağlamlığa çağırdığımız halda biz bilirik ki, 2024-cü il Yaşıl Dünya naminə həmrəyliyidir. Və insanların hər birini, təbiəti, kainatımızı qorumağa dəvətləyirik. Bu bizim prioritetlərimizdən biridir. Ən əsası da odur ki, insanlar sağlam olsunlar. Məhz Bakı bulvarında insanların sağlamlığı üçün xüsusi bir qurğular, idman alətləri ilə bağlı qurğular quraşdırılır. Biz mütəmadi çağırış edirik. Bilmirəm, eşidirsiniz bizi yoxsa yox. Amma mütəmadi bunu dedik. İndi istəyirik ki, sizdən bu barədə eşidək. Bu, Bakı bulvarının, Dənizkənarı Milli Parkın unikallığını göstərir. Təsəvvür edin ki, dünyada nadir parklardandır ki, burada həm mədəniyyət obyektləri var. Eyni zamanda tarixi mədəni məkandır əslində Dənizkənarı Milli Park. Sizin də dediyiniz kimi bir neçə idman qurğuları, bir neçə istiqamətdə idman qurğuları var ki, insanlar gəlib orada qaçış zolağı var, sağlamlığının da qeydinə qala bilər. Bir də istərdim ki, çox haşiyədən çıxmayaq, siz yenilik dediniz, yenilik məsələsində də söhbət başqa bir məcraya keçməmişdən deyim. Bəli, yeniliyimiz də var. Bəli, Dənizkənarı Milli Parka gələn hər kəs bu yaxınlarda, yəni uzaq gələcəkdə yox, yaxın gələcəkdə gəmi ilə səyahəti görəcəklər yenidən 3 il ifadə
hadisədən sonra gəmimiz çox güzəldir. Deyirəm, bir neçə müddətlik fasilə var idi. Bəli, bəli. Artıq gəmimiz təmir bərpa işlərindən sonra yenidən fəaliyyətini bərpa edəcək. Bu da bizim yeniliyimiz olsun. Buyurun. Hər yaşda insanın bizim dəniz kənarı milli parkımızda istirahəti, əyləncəsi və fərqli zaman keçirtməsi üçün şəraitlər, özəlliklə Elnur COP29-u vurğuladı. Bütün dünyanın gözü Azərbaycanda olan bir ərəfədə belə mötəbər bir konfransda mükafat almağımız yəqin ki, artıq dünyanın bütün ölkələrindən yeni turistlərin gəlişi deməkdir. Əlbəttə, həm də beynəlxalq miqyasda dəniz kənarı milli parkın tanınması deməkdir, tanınması deməkdir. Gəldik, qayıtdıq Tahirə xanım yenidən sizə. İndi konfransda yaşananları bildik. Bəs mükafat təqdim olanda sizin sevinciniz olsun, nümayəndə heyətinin o sevinci, bax istəyirdik, onları da bizimlə bölüşəsiniz. Qeyd etdiyimiz kimi bu mötəbər mükafat Niderlandın Utrecht şəhərində keçirilmiş Future Green City Congress konfransında təqdim olunmuşdur. Və bu konfransın əsas məqsədi də elə bu iqlim dəyişmələrinin qarşısının alınması üzrə həllərin axtarılması ilə əlaqədar peşəkarları bir araya toplamaq, fikir və təcrübə mübadiləsinin aparılmasından ibarət idi. Təəssüratlarımız çox gözəldir. Çünki milli və şəhər parklarını yaxından tanıdıqca onların təbii xüsusiyyətlərini daha yaxından öyrəndikcə biz milli parka kənardan yeni bir baxış, yeni bir yanaşma formalaşdırdıq. Biz başa düşdük ki, Dəniz Kənarı Milli Park nə qədər hər tərəfli və özündə bir neçə istiqaməti cəmləşdirən, həm Bakı şəhərinin tarixi keçmişin izlərini özündə ifadə edən, həm müasir simasını, eyni zamanda şəhərin iqtisadi, sosial, mədəni həyatına birbaşa təsiri olan bir kompleksdir. Mənim əldə etdiyim bir məlumat var, Tahirə xanım, yenə də üzr diləyirəm, çünki bunu istəyirəm vurğulayım ki, məhz bu mükafatın, bu mükafata layiq görülən bir çox milli parklar olub. Yəni, Dəniz Kənarı Bulvar İdarəsinin, milli parkımızın əldə etdiyi bu mükafatdan öncə Kanada Ruj Milli Şəhər Parkı, Yeni Zelandiya, Auckland Botanika Bağları, Dubai Safari Parkı kimi böyük dünyada məşhur olan parklar bu mükafata layiq görülür və onlardan biri də məhz Bakı Bulvarıdır ki, öz adını tarixə yazmış oldu. Tahirə xanım, Əfsanə xanım, hər ikinizə belə bir sual verəcəm, çünki biz bilirik ki, dünyanın adları çəkilən bu parklar olsun, tarixi ilə bərabər bizim də tariximiz var. Yəni, 115 illik tarixi olan Bakı Bulvarından danışırıq, Milli Parkımızda danışırıq, müasirləşən, amma eyni zamanda tarixini də qoruyan Milli Parkımızdan danışırıq ki, bütün funksionallıq var burada və dünyanın bir çox ölkələrində də örnək ola biləcək Milli Parkımız var. Və mənə elə gəlir ki, bundan sonra qarşıya qoyulan xüsusi bir məqsədlər də var. Əlbəttə ki, bu mükafat həm öhdəliyi, məsuliyyəti artırır, stimul verməklə yanaşı. Biz hələ gələcək planlar haqqında danışmağa tələsmirik, amma bundan sonra görüləcək böyük işlər hələ qarşıdadır deyirik. Və mən bir məsələni də istərdim ki, xüsusi vurğulayım. Bu böyük bir mükafatdır. Aydın məsələdir ki, beynəlxalq mükafatdır, ən mötəbər mükafatlardan biridir. Və bu mükafatın Dəniz Kənarı Milli Park tərəfindən alınması eyni zamanda milli parka olan dövlət qayğısının göstəricisidir. Cənab Prezidentin, hörmətli Mehriban xanımın şəxsən parka göstərdiyi qayğının nəticəsidir ki, bugün biz belə mötəbər bir mükafatı alıb ölkəmizə gətirə bilmişik. Bəs siz təbrik edirəm sizi. Ölkəmizin bütün vətəndaşları düşünürəm ki, Nur Üzüləysa belə bulvara həmin sevgini, qayğını göstərir. Çünki bizim uşaqlığımız, ən əziz xatirələrimiz, ən dəyərli xatirələrimiz elə bizim sevimli bulvarımızla bağlıdır və bugün bizim bu yaşımızda, dünya miqyasında bir tədbirdə belə bir mükafatə layiq görülmək bizim xatirələrimizə qədər gedir, toxunur. Nə gözəl və hər birimiz o qayğını, sevgini göstərməliyik. Yalnız alqışlaya bilərəm, mükafatına da baxıram, burada qürur hissi duyuram və Aytacın da vurğuladığı kimi doğrudan da tariximiz var orada. Və bu yaxınlarda, yəni yaxın illərdə yenidən o fəvvarənin yenidən bərpa olunması, hansı ki o durnalar, quşlardan bağlı olan, bizim uşaqlıq şəkillərimiz var idi və biz yenilədik onu, bildinizmi? Məsələn, 1980-ci illərdə çəkdiyimiz şəkillə müasir dövrdə yenidən bərpa olunandan sonra yenidən çəkdik. Çox maraqlı xatirələrlə zəngindir, ona görə də Bakı bulvarımızı sevək, ümumiyyətlə parklarımızı sevək. Çünki doğrudan da diqqət var, qayğı var, sizin sağlamlığınız üçün müəyyən idman alətləri qoyulur da, ödənişli şəkildə gedib rahat bu şəkildə gəzə bilərsiniz, təmizlik qorunur, mühafizə qorunur. Uşaqlarınız, övladlarınız rahat Xəzər dənizinin gözəlliyini duya bilərsiniz.
bilərlər. Bu şəraiti yaradan və burada xidməti olan hamıya sonsuz təşəkkürümüzü bildirir. Əsəli xanım, sizə təşəkkürlər. Tarix xanım, sizə minnətdarıq. Çox sağ olun deyirik və yavaş-yavaş söhbətimizi yekunlaşdırırıq. Biz sizə təşəkkürümüzü bildiririk. O ki, qaldı günə davama. Qısa bir fasilədən sonra yenidən bərabər olacaq. Büyük yolu
xanım, Azərbaycan Respublikasının xalq artisti Fidan Hacıyevanın ifasını dinlədik. Hoş gəldiniz Fidan xanım. Fidan xanım, necəsiniz? Hoş gəldiniz. Buyurun, əyləşin bizimlə bərabərsiniz bugün. Günə davamda Vətən Oğulları adı altında təqdim olunan bu gözəl nəğməyə görə sizə təşəkkür bildirirəm. Bu nəğməni hamı çox sevir və ona görə xüsusilə vurğulamaq istəyirəm ki, bu nəğməmiz xalq artisti Fidan Hacıyeva məxsusdur və Vətən Oğulları adlanır. Bax, bu mahnı ilə, bu cür ruhla biz artıq qələbəmizə doğru getdik. İndi isə gəlib çatırıq hər zaman bizim mədəniyyətimizin inkişafında keçirilmiş olan festivallar olsun, xidmətləri olan insanlar olsun ki, biz artıq festivallarımızı beynəlxalq səviyyədə keçiririk. Və əgər Azərbaycan mədəniyyətindən, opera sənətindən danışırıqsa, təbii ki, Üzeyir Hacıbəyli ilə bağlıdır. Və Üzeyir Hacıbəyli 16-cı beynəlxalq musiqi festivalı keçirilir. Və mən böyük məmnuniyyətlə istəyirəm ki, bax, bu festivalla bağlı təəssüratlarınızı bölüşəsiniz, fikirlərinizi bildirəsiniz. Amma eşitdiyimiz bir neçə xəbərlər var, bunu da sizə sual verəcəyik. Çox sağ olun, minnətdarım sizə ki, bugün verilişinizə dəvət eləmişsiniz məni. Hər il sentyabr ayında Beynəlxalq Üzeyir Bəyən Festivalı keçirilir və bu illərdə sentyabrda biz də öz məktəbim, öz adımı daşıyan vokal musiqi məktəbi qərara gəldik ki, biz də müəllimlər, tələbələrimiz bu festivalda iştirak edir və məktəbimizdə Üzeyir Bəyən Festivalını keçirdik. Biz də burada təbii ki, Üzeyir Bəyən əsərləri səsləndi. 2019-cu ildə yaradılmış Azərbaycanda ilk dəfə xanımlardan ibarət kamera orkestri yaratdım və onlar da orada iştirak elədilər. Çox böyük sastav yox. Araz barını ifa elədilər. Sonra mənim ifamda Üzeyir Bəyən Sevgili Canan, Arşın Mallan operettasından Gülçöhrənin ariyası, Köroğlu operasından Xanəndə Qızın mahnısı. Bəli. Üzeyir Bəyən Arşın Mallan operettasından Fərid Ziyalı İfailətdə Əskərin mahnısını, sonra bizim gözəl əməkdar artistimiz, həm də məktəbimizin müəllimi Fərid Əliyev Köroğlu operasından. Sonra müxtəlif. Fidan xanım, mən bir məqamı xüsusilə vurğulamaq istəyirəm. Çünki sizin yaradıcılığınızda və o məktəbdə təhsil alan uşaqlar, istedadlı uşaqlar biz burada da görmüşük, studiyamızda da görmüşük. Nə qədər istedadlı olduqlarını bilirik. Amma sizdən çox şey asılıdır ki, müəllimlərimizin doğru düzgün istiqamətdə mədəniyyətimizi təqdim etmək. Çünki baxın, sadaladığınız bu repertuar deyək buna, festivalın repertuarı deyək ki, bunun hər birində uşaqlarımızın gələcəyi üçün və bir təməl rolu oynayan əsərlərdən söhbət gedir. Və öz sözünü demiş, sənətkarlarının adını çəkdiyiniz, onları da buradan salamlayırıq. Bu, onların gələcəyi üçün çox böyük önəm daşıyır. Və mənə elə gəlir ki, artıq növbəti sualın vaxtı zamanı gəlib çatdı ki, belə bir xəbər eşitdi ki, opera teatrı yaratmışsınız. İndi bu ilə bağlı bir geniş məlumatı sizdən eşitmək istəyirik. Çox sağ olun. Elə bu festival çərçivəsində böyük bir arzum idi ki, məktəbin nəzərində opera teatrı yaratdım. Çünki bizim çox güclü səslərimiz var, gənclərimiz var ki, onlar da artıq səhnədə, tamaşalarda çıxış etmək istəyirlər. Sırf onlar üçün yaratdım. Həm də mən Milli Konservatoriyanın müəlliməyəm. Orada da çox gözəl tələbələrim var. İnanınız ki, o qədər istedadlıdırlar ki, və artıq onlar da tamaşalarda iştirak etmək istəyirlər. Sırf onlar üçün yaratdım, gənc opera ifaçıları üçün yaratdım. Tamaşa nəzərdə tutulur mu? Bəli. 2024-cü ildə bildiniz ki, mən Beynəlxalq Opera Festivalı keçirdim, ilk opera festivalı. Və 2025-ci ildə də, sağ olsun Mədəniyyət Nazirliyi, onlar yenə də mənə dəstək olacaqlar. Və ikinci Beynəlxalq Opera Festivalı və ikinci Beynəlxalq Opera Festivalı biz məhz bu gənclərlə tamaşa hazırlayırıq. Üzeyir Bəyin Arşın Malalan operettasını müasir quruluşunda həm Azərbaycan dilində, həm də ingilis dilində. İngilis dilində bütün müxtəlif ölkələrdə bu tamaşa təqdim olunub. Avstriyada, sonra bir çox ölkələrdə, bilirəm ki, Kitayda da bizim baş rejissorumuz, Çində bizim opera balet teatrının baş rejissoru Hafiz Məlim hazırlamışdı. Və bu festivalda mən inşallah bu operayla istəyirəm
Və yeni operalar yazılır. İstərdim o barədə də danışım sizə. Bizim Musiqi Akademiyasının professoru, piyanoçu, bəstəkar Könül xanım Hüseynova Yenilməz Azərbaycan operası hazırlayır və inşallah bu festivalda da 2025-ci ildə də bu gənc ifaçılar hazırlayırıq o operanı. Filah xan, bax, yenə də deyirsiniz ki, ilk tamaşa arzumalından yenə də dəyər verirsiniz, yenə də dəstək olursunuz. Hətta bunun xarici ilə çevrilməyi də böyük bir əmək tələb edir bundan. Buna görə mən sizə təşəkkür edirəm. Çünki dünyanın bir çox ölkələrində Azərbaycan mədəniyyəti, mən sizin iştirakinizlə olan bir çox vokal festivallarında aparıcı idim. Və həmin o festivallarda da mən görürdüm ki, sizin Azərbaycan klassik əsərlərini ingilis dilində oxumağınız qonaqlarımızda necə böyük bir təəssürat yaradır Azərbaycan mədəniyyəti ilə bağlı. Bu istiqamətdə sizi alqışlayırıq və biz çox sevinirik ki, xalq artistimiz Fidan xanım Hacıyevamız var. Səhnəmizin Karmeni deyə, nə deyir isə deyə, əsas odur ki, siz bizimsiniz. Azərbaycanlımızsınız və övladlarımızı sağlam mədəniyyət üzərində yetişdirirsiniz. Buna görə sizə bir daha təşəkkürümüzü bildiririk. Və ətraflı geniş məlumat üçün də sizə təşəkkür bildiririk və aytacını etməliyik. Yeniliklərə davam edək, yeniliklərdə sizə uğurlar arzu edirik və yeni xəbərlərlə hər zaman sizi burada qarşılamaqdan məmnun olacaq Fidan xanım. Çox sağ olun gəldiyiniz üçün. Fidan xanımı biz yola salırıq. Fidan xanımla görüşdük, söhbətləşdik, danışdıq, bütün yeniliklərin hər birini eşitdik və təbii ki, ən əsası o idi ki, ifasını da eşitdik. Vətən oğulları dedi və vətən oğullarını deyərək biz buradan vətən oğullarını da salamladıq və biz elə vətən oğulları deyərək də davam edəcəyik. Əziz tamaşaçılarımız, bilirsiniz ki, müxtəlif sahələrə toxunuruq, müxtəlif sahələrdəki əldə olunan uğurlara toxunuruq və onlardan biri də odur ki, biz artıq kitablar üzərindən deyil, ensiklopediya üzərindən deyil, bir çox insanların şəxsi təşəbbüsü üzərindən oxuduqlarımızı deyil, onun gözü ilə gördüklərimiz bizi daha da təəccübləndirir. Bəli, daha da təəccübləndirir və sanki özümüzdə gəzmiş, görmüş kimi oluruq və Elnur onların gözü ilə dedin, öz şəxsi yanaşmalarını, öz baxış açılarını da yansıdırlar işlərinə və bir növ bizim də baxış bucağımız dəyişir, bizim də bəzən təsəvvürlərimiz dəyişir. Bu istiqamətdə danılmazdır ki, son dövrlərdə blogerlərin danılmaz bir əməyi var. Onlar durmadan öz üzərində işləyirlər. Əslində biz ona blogger qoymuşuq adını, amma onun adı səyyahdır, səyahətçidir. Bəli, amma blogları vasitəsilə. Yəni o təqdim etdiyi vasitəsilə təqdim edirlər. Amma bir məqam da var da. İndi mən istəyirəm dəvət edeyim Əli Əkbər gəlir. Xoş gəlib, səfa gətirdiniz. Xoş gəldiniz. Əli Əkbər, xoş gördük. Salam, mən də sizi xoş gördüm. Doğrudan da səbirsizliklə həm səhifələrini izləyirəm, baxıram. Bir də gözləyirəm. Niyə görə? Çünki bax vurğuladığın kimi onun özünün maraqlı yanaşma tərzi var və təqdim etmə tərzi var ki, harada qaldın Əli Əkbər? Bir nəsə bir paylaş, oxuyaq, həm rahatlaşaq, həm məlumatlanaq. Əli Əkbər, xoş gördük sənə. Sağ olun. Hər zaman Əli Əkbəri dəvət edərkən qəbilələr, bilmədiyimiz məqamlar, bunlar səyahət, hətta travmalar falan var idi bunların hamısını. Amma bu dəfə biz sizinlə Mərakeşi kəşf eləyəcəyik. Çünki doğrudan biraz siz... fərqli idi, özüm üçün də fərqli idi. Biraz rahat bir şəraitdə idi. Çünki səs tonundan da görürdük ki, otaqlar var idi, çəkirdi ki, burada qalırıq. Mərakeş necə oldu, yarandı ideya? Bu heç ideya yox idi sizin düzü. Mən düşünürdüm ki, bu dəfə məzuniyyəti Azərbaycanda keçirəcəm, rayonlara gedəcəm. Amma yoldan çıxartdılar. Dostum ora işə düzəlib təzəlikcə, bizim Azərbaycanlıdır burada. O təklif elədi ki, bəs bizdə burada avtomobil də var, bəlkə gələsən, mən artıq xeyli vaxtdır buradayam, yəni bələdəm, harada, nə var, necədir. Gəl sənin üçün qəşəm bir dənə marşrut çızaq, bizim üçün daha doğrusu və o, mən, bir də onun da orada yerli dostu var, üçümüz. Elə avtomobillə səyahət eləyə özümüz. Nəsə, cızdı marşrutu göndərdi, mən olmaq istədiyim məkanları da əlavə elədik bir yerdə. Və ümumi hesabla 6 şəhər çıxdı bizdə, başlanğıc Casablanca-da, sondu da orada. Və getdim 10 günlük. 10 günlük elə özümüz. Hə, 10 gün ərzində siz onları çəkmişsiniz. Mən elə bildim ki, bir ay ərzində yəqin ki, qalmışsınız. O çox cüzi hissəsi də. Hələ sözünüzü biraz vaxt o qədər də olmayıb ki, tam o çəkilənlərin hamısını emal eləyim, amma ən çox özümü də bəyəndiyim dərdir. Tamaşaçılar görüntülər görürlər, göndərdiyiniz o şəkilləri göndərirlər. Siz bizə baxın, siz bizlə danışın. Onları görmüşsünüz. Tamaşaçılar görsünlər. Mənim marağıma səbəb olan, Ayətəc, biz sən nə idi? Mavi rəngli o şəhərcik. Bax, istəyirəm ondan başlayalım. O bilirsiniz nədir? O elə mənə gəlir ki, Mərakeşin simvoludur. Bir o, bir də mən artıq orada olanda followerlərdən,
qızlar, qadınların o məşhur serial. Aha, bəli, bəli. Klon serialı. Klon. Sən demə orada çəkilmiş o şəhərlərdə, biz gedəcəyimiz festdə də, başqa şəhərlərdə ən çox festdə çəkilib. Ha, hər 2-3 sualdan biri o klon serialı var. Mən belə xəbərim var təbii ki. Həmin məkanları görmək istəyirlər yəqin. Hə, bəs o filan kəs orada filan oteldə qalırdı, filan küçədən keçirdi, nə bilir, filan da şöyəndir. Artıq biraz onun sonda daha çox suallar gəldi. Mən kim onu əvvəlcə deyərdi, heç olmasa o seriala. Yoxsa yox, məlumatım var. Ötəri obrazlar bilirəm kimlərdir, amma baxmamışam. Amma indi maraqlı olur baxmaq özümə, çünki həmin o serialdakı məkanları da gedib realda gördüm. Əli, nələr tapdın bu dəfə mərak etdim. Mənə elə gəlir ki, bu dəfə daha çox məlumatlı idin və daha çox, məsəl üçün, o 1471 səhvləmirəmsə, 1471-ci ilə aid bir tikili var idi, hansı ki, onun tarixini də araşdırırsam. Yəni, asan iş deyil, həm tarixini araşdırmaq, Elnurun dediyi kimi, həm gedib o ruhu yaşamaq, çünki o anı yaşamaq, o getdiyiniz məkanları hiss etmək, bundan da əlavə hələ bir izləyicilərinizin istəklərini də nəzərə alırsınız və çəkib göstərirsiniz. Bütün bunları birləşdirmək asan deyil. Siz dediyiniz o göy şəhər, o hələ sanki Mərakeşin simvoludur, mənim üçün şəxsən. Çünki özümə də həqiqətən maraqlı idi ki, görəsən, bəzən olaraq şəkillərdə bir cür realda gelirsən başqadır. Görəsən, həqiqətən hər şey bu cür mavidi, hər şey belə rəngarəng qəşəngdir. Həqiqətən elə. Şefşaun şəhəridir o. Şəhərin köhnə hissəsi də var, yeni hissəsində də. Mən elə bildim ki, orada mündür mərtəbəli binalar yoxdur. Var, amma tamam kənardan başlayır. Amma böyük bir ərazi, o gördüyümüz şəkillərdə, videolarda gördüyümüz, məhz o göy rəngin üstünlük təşkil etdiyi kiçik köhnə evlərdən, o şəhərin ümumiyyətlə o köhnə hissəsindəndir. Biz də içəri şəhərdə, amma onlarda o Mədinə deyirlər ona. Amma ərazisi çox-çox böyükdür. Yəni, bir şəhərin içində sanki şəhərdir. Hər şey həqiqətən çox möhtəşəm idi o şəhərdə. Yəni, mənim stereotiplərim tam özüm doğrultdu. Yəni, necə təsəvvür edirəm, eləyirdimsə elə. Gedənə qədər Mərakeş sənin üçün nə idi və qaydandan sonra Mərakeş nə oldu? Necə oldu? Nə təəccübləndirdi mənə deyə bilərəm? İlk növbədə yaşılıq. Yəni, çox adam düşünür ki, Şimali Afrikadır, Sahara səhrası filan öpəşmək. Amma o qədər yaşılıqlar, o qədər meşələr var, şəlalələr var, çaylar var. Çox belə, mən şəkillər paylaşanda da gördüm ki, çox su təəccüblənir ki, bu qədər yaşılıq var, deyim, bundan da çoxdur, həqiqətən. İlk o, ikincisi insanların qonaqpərvərliyi. Yəni, elə ölkələr, ərazilər var ki, yəqin ki, bir az təhlükəlidir gəzmək filan. Amma burada tam sərbəst 90%. Çünki festə indi yadıma düşdü ki, məhz festin o klon serialı çəkilən köhnə hissəsində ora biraz fərqli idi sanki. Fərqli idi. Yəni, başqa şəhərlərin də o mədinələri vardı. Orada çox rahat idi. Amma orada sanki özün istəyirdin ki, biraz nəsə ehtiyatlı olmalısın. Özündə nəyi kəşf elədin? Çünki hər zaman getdiyin yerlərdə gördüyün maraqlı məqamlar var idi. Sən hər tərəfli yanaşırsan. Çünki, baxın, Mərakeşə getdin, istər mədəniyyətlə bağlı bir paylaşımın var, istər qidalanmanla bağlı bir paylaşımın var, istər məkanla bağlı, istər fəaliyyətləri ilə bağlı, daha çox iş fəaliyyətləri ilə bağlı, istər şəhər sakinləri ilə bağlı. Yəni, hər tərəfli məlumat verirsən deyə. Bizə, mən şəxsən hamıya burada məsələ görürüm. Gəl, Əkbərin həm Facebookda, həm Instagramda səhifəsini izləyək. Niyə görə? Çünki o bizi marifləndirir. O bizə yeni-yeni məlumatlar verir və doğru bildiyimiz yanlışlar çox olur ki, mən də elə bilirdim. Amma sənin sayəndə sənə minnətdaram ki, o səhvləri düzəldirəm və övladıma da bunu göstərəm ki, oxu, bax, çox maraqlı məlumatlardır. Mərakeşlə bağlı sözün düzü, bir o qədər də nəyisə düşünüb gedib başqa bir şey görmək, elə məqamlar olmadı. Çünki bilirsiniz, bəzən istər səyyahlar olsun, istər məhz travel bloggerlər, mən hər zaman bu fikri çox görürəm ki, bir var bir məkanın, bir ölkənin, şəhərin turistik yerlərini gəzmək. Biri də var, oranın milləti ilə iç-içə ola biləcəyimiz məkanları gəzmək. Baxın, bu zaman insanın müəyyən fikirlər dəyişir, müəyyən təsəvvürlər dəyişir və sanki o getdiyin şəhəri yaşamış olursan, hiss etmiş olursan, bir neçə saatlıq olsa belə. Məndə ümumiyyətlə turistik dediyiniz məkanlar, yəni hamının üst tutduğu, fərqlənmək üçün demirəm, sadəcə o yerlər barədə daha az məlumat vardır, yəni məlumatlanmaq üçün. Mən şəhərə rahatçılıq üçün ona gedirəm. Bir dəfə biz
o məşhur portal var, evlərin kirayəsi. Otellər deyil, oradan özümüz hər şəhər üçün artıq gəlməmişdən əvvəl burada Bakıdan elədik. Çox da məmnun qaldıq. Mən birinci dəfədir Benəçinə uzun müddət istifadə edirdim. Çox super idi. Ona qədər qaldığın yerləri görmüşük, qardaş. Bizdən heç nəyi gizlədə bilməzsən, biz hər şeyi görmüşük. Yox, məsəl üçün Şevşanov şəhərində görüntü səhifədə çox super idi qalacağımız yer. Amma gedəndə gördüm ki, çox balaca bir yer, məndən sizə qədər bəlkə də olan məsafədə, yəni üç nəfər üçün yox. Amma sonra düşünürəm ki, o içəri şəhər kimi tipli bir yerdir. Yəni orada istəsən də böyük bir şeylər nəsə tikmək, təşkil etmək çətindir və hər kəs də ora gedəndə artıq bilir ki, filan yerə gedirəm və bu cür. Amma hər şey təmizdir, şəraiti filan. Sadəcə biraz belə darısqallıq idi. Amma ki, yenə də şəhərisi çox belə özəl milli ornamentlərindən bəzənmiş idi. Ondan da çox razı qaldıq. Yəni, həm də ki, qalacağımız yer əsas təmiz olsun. Yəni, belə bir böyük gözləntilər, ya tələblər yoxdur, heç çox olmuyor. Yox, bizdə var amma gözləntilər. Yox, sizdə olmasa da bizdə var gözləntilər ki, avqust ayı ərzində, təbii ki, biz məzuniyyətdə olsaq da izləyirdik sizi. Bir çox səfərləriniz var idi və indi Mərakeşlə biz bugünkü söhbətimizi yalnız Mərakeşə kökləmişik, görüntülər təqdim edirik. Bundan sonra Əli Əkbər qarşında hansı məqsədlər? Yenə də qəbilələr və yaxud əlçatmaz yerlərə getməkdirmi? Yoxsa bax, bu cür şəhərlərə gedərək onları kəşf etmək? Spontan səyahətlər. Çünki mən deyim sizə, fərq böyüdür ya. Fərq böyüdür, hə. Rahatlıq baxımından deyirəm. Bu da demək, o qədər rahat deyilir. Biz siz şəhərdən şəhərə məsafə, maşınla, bəlkə də gün ərzində 5-6 saat, 7 saat arası gedirik. İsti yeri gəlmişkən, düşündüyüm qədər də isti deyildi. Hərçənd mənə elə gəlirdi ki, orada Bakıdan daha isti olacaq. Bakı həmən ərəfələrdə daha isti idi. Bizdə orada, bizdə deyək, özü də. Onlarda orada 25-26 dərəcə maksimum olurdu. Yəni, hava şəraiti yay olmasına baxmayaraq çox super idi. Bir şey soruşurlar, mənə imkan düşmüşkən onu da məlumat verim. Necə gedmək olar oraya? Reklam xarakteri daşımadan nə şəsini edirlər? Yox, reklam filan deyil. Necə rahat çatmaq? Bilirsiniz, 28-də artıq bizim ölkələr arasında viza rejimləri olundu. Sadəcə mən 25-i bilet almışdım. Çünki səfirlikdən soruşmuşdum ki, tarix bəllidirmi, nə vaxt ləğv olunacaq? Dilər ki, hələ yox, mən də indi oturub gözləyəsi deyiləm. Bilirəm ki, olacaq, amma dəqiq bilmirdim. Nəysə, mən 25-ini aldım, hər şey hazırladım. 3-4 gündən sonra bəlli olduq ki, 28-i viza ləğv olunur. Yəni, indi kim gedmək istəyirsə, artıq o viza lazım deyil. Azərbaycan vətəndaşlarına soruşurlar ki, həqiqətən, həqiqətən. Bəli, həqiqətən. Çünki məndən sonra gedən olub, çox rahatlıqla keçib. Sadəcə bir qədər uçuş məsələsi. Əgər Şengen vizası varsa, daha rahatdır. Çünki low-costerlər buradan Romaya, Romadan ora çox ucuz başa gəlir. O yoxdursa, biz məcburuq ya böyük aviya şirkətlərin aviya xidmətlərindən istifadə edək, o da ki, bilet bilir, baha çıxır. Baha gəlir. Hə, biraz yox, baha çıxır. Amma ki, yenə təkrar edəm, Şengen varsa çox rahat şəkildə ucuz biletlərə alıb, rahat şəkildə uçmaq mümkündür. Mətbaxın üstündən nəsə yan keçdin, amma mən istəməzdim. Mən yan keçmədim, mən orada 2 gün az qaldım. Mən onu deyirəm ki, o paylaşımda gördüm ki, 2 gün az qaldım. Və sonra başqa bir ölkənin mətbəxinə müraciət edib, rahatlıq tapmışam. O mənim problemimdir. Yəni, başqa insanlar getsələr, o diskomfort yaşamayacaqlar. Məndə biraz yemək qoxusuna qarşı həssaslıq var. İlk 2-3 günü normal, yəni onların milli... Çox məşhur yeməkləri var, hamısı da çox gözəldir, çox dadlıdır, yəni getsəz, dadsaz, bəyənəcəksiniz, yəni. Sadəcə o quxuq içində daim olduğumuz üçün, həm də ki, biz yol gedirdik, yəni hər zaman böyük hansısa bir kafedə, restoranda yemək imkanı yox olurdu, yol kənarı bir yerlərdə də, orada da siz də buradan inəyini şaqqasarsınız, oturub yemək yiyirsə. O biləsə, nəsə, mənim üçün. Dostlar yeyirlər, heç bir problem olmadı. Bir az sürpriz olub sizin üçün. Sürpriz, hə, xoşa gəlmək sürpriz oldu mənim üçün. Mən düz 2 gün yemmədim həqiqi, ancaq meyvə də. Amma 3-cü gün dedim ki, mənə bir düzəməli yatadım. Böyük şəhərdən keçəndə mola getdi, orada İtalyan mətbəxini gördüm. Çox xoşbəxt oldum.
mənim üçün biraz problem, o mənə problem. Yəni siz heç nədən qorxmayın, gedin, yiyəcəksiniz, doyacaqsınız və məmnun qalacaqsınız. Əli, çox sağ ol ki, vaxt ayırıb gəldin və çox sağ olsun bizim müşfiqim, sağ olsun ki, mütəmadi olaraq izləyir və hər vətənə geri döndüyündə mütləqdir ki, dur, izlə. Hə, mütləqdir ki, burada olmalısan. Bu bizi sevindirir əslində. Biz sənin qürur hissi duyuruq və bilirsən ki, bizim üçün çox doğma bir insansan. Mənə çox xoşdur ki, ilk olaraq sizinlə bölüşürəm təəssüratlarımla, yəni televiziyada. Sağ olun ki, hər zaman müşkümün sayəsində gözdən kaçırmışsınız. Görüşürüz sizinlə. Yenə də bundan sonraki layihələrində də ola bilsin demək istəmirsən. Yox, olurdu. Tasmanya düşünürəm. Çünki Avstraliyada olmamışam. Tasmanyada tam da Avstraliya ərazisidir, amma ki, adadır. O da çox fərqlidir. Yəni, orada bütün endemik fauna, flora, hər şey orada var. Bir balaca kenguruları öyrənə biləcəyik. Məqsəd odur. Avstraliyanın heyvanat aləmi çox zəngin. Yəni, orada olanlar dünyanın heç bir yerində yoxdur. Deməli, aha, macera dolu bir səyahət söhbətləri bizi gözləyir yaxın zamanda. İnşallah. İnşallah. O zaman böyük həvəslə gözləyəcəksiniz. Çox sağ olun. Təşəkkürlər, uğurlarım bu olsun. Əsas canın sağlamı olsun. Bəli. Sonra bax bu cür paylaşımlarını et və bizimlə də bərabər bölüş. Biz səni izləyirik. Buradan da müraciət edirəm ki, izləyin, maariflənin. Sadəcə olaraq maariflənmək üçün izləməyə sizi dəvətləyirik. Ayətəş, biz fasiləyə ayrılmalıyıq. Biz fasiləyə ayrılırıq və fasilədən sonra bizi izləməyə davam edin. Maraqlı bir söhbətimiz olacaq sizin üçün. Efirimiz davam edir və yenə dəb dünyasına səyahət edəcəyik. 2025-ci ilin yaz-yay kolleksiyası təqdim olunub. Gəlin həmin görüntüləri biz də baxaq. Thank you.
davam deyib qarşınızdayıq. Qaytarcılarla bərabər günə davam demişik və əziz tamaşaçılarınız bilirsiniz ki, mütəmadi olaraq nə hansı hər hansı bir mövzuda yeniliklər varsa, bunu yaradıcı heyətlə araşdırırıq, axtarırıq, tapırıq və sizə təqdim edirik ilk növbədə. Qaytarcının söylədiyi kimi, bəli, dəb dünyasından yeni xəbər biz ondan ibarət idi ki, artıq yaz-yay kolleksiyaları, yəni 2025-ci ilin yaz-yay kolleksiyaları təqdim olunmaqdadır. Təbii ki, bizim üçün maraqlı olan payız-qış mövsümü də var. İndi mütəmadi olaraq toxunduğumuz mövzulardır deyə indi o geyimlər gələrkən danışacağıq. Amma artıq dünyada bu kolleksiyalar təqdim olunmaqdadır. Görüşürüz sizinlə. İlk növbədə Azərbaycan televiziyasının günə davam deyirik. Odur ki, xəbəriniz hər zaman və diqqətiniz hər zaman bizdə olsun. Biz indi hal-hazırda maraqlı bir mövzu ətrafında müzakirəyə başlayacaq. Niyə görə maraqlı mövzu deyirik? Bütün qonaqların söhbətləri maraqlıdır. Amma bu psixoloji mövzu olduğundan və ictimai qınaq mövzusunu bugün daha aktual saxladığımızdan mən elə gəlir ki, bu maraqdır. İctimai qınaq dedikdə sən nə düşünürsən? Düşünürəm ki, hal-hazırda Elnur, cəmiyyətimizdə və hər birimizin ailəsində, özəlliklə yeniyetmə övladı olan ailələrdə müəyyən problemlər deməyim, negativ nüanslar yaranır ki, biz həll yolu axtarırıq, mütəxəssislərə müraciət edirik, o mövzulara biz burada da toxunuruq. Bax, bu əslində ictimai qınaqla da əlaqəlidir. Çünki bizi özümüzdə elə valideynlər yetişdirib və biz deyəndə elə bir valideyn obrazındayıq ki, bizə nə deyərlər? Yaxşı deyil, axı məktəbə belə olmaz və yaxud filan məkana uyğun deyil və bəzən övladımız deyir ki, yox, yəni axı əsas olan mənəm, əsas mənim fikirlərimdir. Amma biz hər zaman ictimai qınağı önəmsəyirik, ictimai qınağı vacib hesab edirik. Amma mən sizə bir əlavə edeyim ki, ictimai qınaq sağlam formada həyata keçirilirsə, bu o zaman vacib olur. Baxın, sağlam formada ictimai qınaqdan söhbət gedəcək və bu mövzuda danışa biləcək bizim psixologumuz, dəyərlimiz, əzizimiz Elmir Əkbərdir. Həll edici həyatımızda rol oynayan ictimai qınağa toxunacağıq. Xoş gəldiniz Elmir bəy. Necəsiniz Elmir bəy? Xoş gördük, salamlayırıq sizi. Xoş olur, buyurun, əyləşə bilərsiniz. İctimai qınaq bizim mövzumuzdur. Təbii ki, bu ilə bağlı sorğu da var. Biz bir az sizinlə söhbət eləyək bu mövzu ətrafında. Bir giriş eləyək. İctimai qınağın nə olduğunu bir daha özümüz üçün dəqiqləşdirək. Çünki biz əgər öz aramızda rahat, sağlam formada danışa biliriksə, tamaşaçılarımıza lazım olan məlumatları ötürə bilirik. Ona görə də bir cümlə ilə siz başlayın ictimai qınaqla bağlı, sonra dərhal sorğuya keçəcək. Buyurun. Belə deyim də, tərif şəklində əgər biz desək, ictimai qınaq sosiologiyanın və psixologiyanın qanunlarına uyğun olaraq etiket çərçivəsində cəmiyyətə təqdim olunan postulatlardır. Yəni, postulat qaydalardır, doğru dedilirsə, belə qaydalardır. Və bir cümlə də əlavə eləyim, ən vacib məsələ, ictimai qınaq kimlər tərəfindən və necə formalaşmalıdır? Bunun kimlərin haqqı var ictimai qınağın formalaşdırmağına? Bunun üçün iki xüsusiyyət olmalıdır. Birincisi, söz haqqı olan insanlar. İkincisi, ya həqiqi, hansısa bir sahədə həqiqi mütəxəssis olan biri, məsələn, sağlam həyat tərzi haqqında ancaq həkim və yaxud da peşəkar idmançı danışa bilər. Və yaxud da geniş dünya görüşü və təcrübəsi olan insanlar. Bu olsa, İndi deyəcəyim, iki fəsad yaranmayacaqdır. O fəsadlardan birincisi odur ki, hal-hazırda görürük sosial şəbəkələrdə çıxır bir lap belə uşaq başlayır nələrdənsə danışmağa, tövsiyələr verməyə. İkincisi odur ki, bayaq siz dediyiniz o negativ cəmaat nə deyər, belə də cəhalət, xurafat fikirləri olmaz. Gəlin belə eləyək, gəlin bir sorğuya keçir alaq. Sorğunu izlə, görə tamaşaçılar nə deyirlər, ictimai qınağı necə anlayıblar və burada fikirləri nədir ki, sonra oradan çıxış edərdən söhbətimizi davam etdirək. Buyurun. İctimai qınağın həm mənfi tərəfləri var, həm müsbət tərəfləri var. Yəni, həm yararlı, həm yararsız tərəfləri var. Yararlı tərəfi odur ki, məsələn, insanlar nə isə görmürlər, amma özlərini düzətmək istəyirlərsə, bu müsbət təsir eləyə bilər. Təsiri çox böyükdür əslində. İstənilən mövzuda ictimai qınaq əslində problemin həllinin demək olar böyük hissəsini əks elətdirir. Onun üçün ictimai qınaq inkişaf etmiş ölkələrdə daha çox aktivdir və bunun da nəticəsini yaşayan insanlar, əhali
çox böyük bir şəkildə görürlər, təsirini görürlər. İstənilən bir mövzuda, baxır da, indi ictimai qınağın da növləri var. Bir də görürsünüz ki, yaşlı nəsil elə bir xırda bir məsələyə ictimai bir qınaq bildirir ki, əlbəttə ki, bunun bugünkü gün dönəmdə artıq o ictimai qınaq öz effektini itirifdir. Amma bəzi bir məsələlər var ki, burada ictimai qınaq bizim üçün çox böyük önəm daşıyır. Bəli, mənim özümün həyatımda dəfələrlə olubdur və bundan da nəticə çıxartmışam. Spesifik hərənin bir öz fikri var da. Amma hal-hazırda bizim cəmiyyətimizdə bu xüsusi rol oynayır. Bu danılmaz bir faktdır. Mümkün qədər çalışıram ki, öz şuurumla düzgün şəkildə istifadə edeyim, düzgün hərəkət edeyim ki, belə bir problem yaranmasın. Amma istər-istəməz məndə o qorxu olub ki, müəyyən bir hərəkət nəyəsə səbəb ola bilər. Amma o qorxu danılmaz bir faktdır, bəli, olub. Çox şey aslıdır ailələrdən. Ailələr olmalıdır dürüst. Mən demirəm indi nə səviyyədə, amma müəyyən səviyyədə dürüstlüyü yaratmaq lazımdır ailədə ki, xalq, gələcək, cavanlar ümumiyyətlə formalaşsın lazım olan səviyyədə. Cəmiyyətdə ictimai qınaq düşünürəm olmalıdır. Düşünürəm ki, inkişaf etmiş ölkələrdə ictimai qınağın nəticəsidir ki, insanlar qanunlara daha yaxşı hörmət edirlər və bizdə də bu mədəniyyət formalaşsın, düşünürəm ki, yaxşı olar. Bəli, sizinlə bərabərik və izləyirdik, dinləyirdik sorğuda iştirak edənləri. Sorğuda iştirak edənlərin hər birinə təşəkkürlər bildiririk. Rahat bir şəkildə fikirlərini bildirdilər və bizdə də fikirlər formalaşdı. İndi hal-hazırda Aytaç, Elmir müəllim ilə də bu barədə danışırdıq. Bəli, mən onlar bir giriş edeyim. Buyur, əlbəttə. Mən bir sizinlə istəyirəm. İctimai qınaq olmadan yaşamaq mümkündür mü? Yəni, elə yaşayaq ki, ictimai qınağı da görməyək. Bilirsiniz, məsələ nədən ibarətdir? Deyim sizə, ictimai qınaq deyəndə bu ancaq hansısa bir neqativ məsələ deyil qətiyyən. Bizim ictimai qınaq əslində ictimai şuurun təzahürüdür və bunsuz bizim yaşamağımız mümkünsüzdür. Niyə görə? İnsan, ümumiyyətlə bütün primatlar sosial canlılardır. Yəni, istər sosial, yəni bütün sosial kollektivdə yaşayan canlılarda öyrənmə prinsipi əsasında onların həyatı özündən daha yaşlı nəsildən davranışı, düşüncəni, hərəkəti, məsələn, qədimdə desək, necə ovlamaq lazım idi? Əslində, bunları məsələn, ictimai qınaq deyəndə belə geniş, məsələn, psixoloji, sosial, hətta bioloji məqamlar durur. Tutaq ki, niyə qədimdə, tutaq ki, lap əvvəl dövrdə, tutaq ki, tayfalar bir-birinə hücum edirdi, onların ərazilərini tutmağa çalışır. Sonra fikirləşdilər ki, bu belə doğru olmaz, düzgün olmaz, belə yox, belə davranmaq lazımdır. Məsələn, görürsünüz ki, sosial həyat sürən digər canlılarda belə, məməlilərdə, məsələn, onlar sürü ilə gedəndə, görürsünüz ki, orada erkəklər, güclülər həmişə o dəstəni qoruyacaq mövqeydə, kənar cinahlarda dayanır. Yəni, ictimai qınaq deyəndə ümumiyyətlə şuurun formalaşmasında rol oynayan davranış modelləri hamısı durur. Burada təkcə onu demirik ki, o niyə ayaqqabısı ilə paltarı indirəm, bu da deyil, mövzusu deyil. Ona görə də ictimai qınaq dediyimiz geniş anlamda onsuz mümkün deyil, çünki biz sosial canlılarıq. Ona mən Aytaç'a belə bir sual verim. Aytaç, o zaman, indi Elmi müəllim siz də təbii ki cavab verə bilərsiniz. O zaman bax, bizim mütəmadi toxunduğumuz, ayda ən azından bir iki dəfə toxunduğumuz zərərli vərdişlərdən kənar dayanmağa çağırışımız var. Onda bu da ictimai qınaq sayılır və yaxud övladların telefon asılılığı olsun və yaxud müasir dünyaya asılılığı olsun ki, dərsdən kənar qalırlar, artıq robotlaşma kimi amilləri gətirib çıxardan səbəblər olur. O zaman bunlar da ictimai qınaq sayılır, elə deyilmi? Bəncə ictimai qınaq sayılır. Elnur, çox düzgün vurguladın ki, biz elə bu yaxşı niyyətlə bu mövzulara yer veririk. Çünki Elmir bəyin dediklərinə yola çıxsaq, sağlam mühit, sağlam fikirlərin formalaşması, inkişafa gəlib çıxmaq üçün bu mövzulara çağırış edir və bu ictimai qınaq əsasında formalaşırsa. Amma, misal üçün, bəzən gənclərlə dil tapa bilmirik bu mövzuda, Elmir bəy. Özəlliklə gənclərə istəyərdim fokuslanım. Onlar düşünürlər ki, bilirsiniz, bu yaşlarının dövründə əsas mərkəzdə özlərini hesab edirlər, öz fikirlərini hesab edirlər. Bu zaman biz iş mühitində ola bilər, ailə mühitində ola bilər, məktəb, müəllim mühitində ola bilər. Fikrimizin necə onların qəlbini qırmadan yer edə bilərik ki, mənim sənin bu çağırışım, sənin inkişafın
inkişafın üçündür. Bax, bu dediyiniz sağlam fikirlərin formalaşması üçündür. Demək, bəli, sizin bu sual çox vacib, buna cavab verir. Amma ilk öncə çox sadə bir nümunə gətirim ki, bir daha aydınlaşdıraq bu məsələni. İctimai qınağın ən bariz nümunəsi nədir? Hər birimiz, yəqin sizdə də olub, tamaşaçılarımızda da olub. Tutaq ki, küçə ilə gedəndə birinci sinif şagirdlər gedirlər. Kiminsə, belə deyək də, o birisi sinif yoldaşının çantası xoşuna gəlir. Və yaxud da əlində alma var, bu onu yemək istəyir. Tutub onu zorla alır, onlar savaşırda, hamımız yaxınlaşırıq. Necə deyirlər, özgəsinin evladı, ayrı ay bala belə yox deyir, axı istəyirəm, istəyirsən get valideynində de, alsın sənin üçün də. Və yaxud da evə çat, özünü saxla, evdə yeyərsən. Yəni, ictimai qınaq deyəndə bu qədər geniş və çeşitli məsələlər məsələdir. Və sizin dediyiniz məsələyə gələndə isə təbii, ictimai qınaq insanları bütün ömrü boyu öyrənə-öyrənə gəldiyi bir xətti, bir işıqdır və ən bizim həssas və çətin dönəmimiz həmişə olduğu kimi yeniyetmələrlə bağlıdır. Çünki yeniyetməli elə bir yaş dövrüdür ki, mən həmişə valideynlərə deyirəm, çox diqqətli olsunlar evlatlarına, bu yaş dövründə çox həssas yanaşsınlar. Bütün, inanın mənə, ağır xəstəliklər, psixoloji pozuntular hamısı bu yaş dövründə başlayır. Ona görə də birinci növbədə yeniyetmələrlə təmasda olanda biz çox diqqətli olmalıyıq. Hətta böyük insanla biz daha sərbəst danışa bilərik və yaxud da uşaqla, nəinki yeniyetməklə. Ona görə də birinci növbədə onlara yanaşma tərzi psixoterapiyanın, psixologiyanın təqdim elədiyi müstəvi üzərində olmalıdır. Və mən hətta düşünürəm ki, valideynlər zaman-zaman hiss eləyəndə ki, öz emosiyalarını cilovlaya bilmirlər. Axı, valideynin də öz hissləri var. Biri var, biz kənardan baxıb, bəli, rahatdır danışmaq. Amma evin içində, daim görəndə, valideyn sevir, emosiya bəzən ona güc gəlir, o sevgisi onu doğru davranmaqdan yayındıra bilər. Baxın, ictimai qınaq deyirik. O zaman siz toxunduğunuz bir mövzu da var ki, axsaqqal məsləhəti dediyimiz elə ictimai qınağı gətirib çıxardı. Çünki biz hər hansı bir çıxılmaz vəziyyətə çatanda və yaxud hər hansı bir hadisə baş verəndə yaxşı pis. Yəni, biz təkcə, dediyiniz kimi, negativə köklənmirik. Çünki xeyr-dua almaq üçün bir məsləhət almağa da gəlirik, fikir bildiririk. İctimai qınaq da buradan yaranır, elə deyilmi? Əlbəttə, əlbəttə, bilirsiniz. Burada bir oxşarlıq var. Mütləq, mütləq şəkildə. Çünki o, baxın, atalar deyimləri, sözlər, aforizmlər özləri nə qədər buna xidmət görsədir. Bax, belə anidən beynimə gələn o deyir, məsləhətli domgen olar. Yəni, əslində bu, ictimai qınaq həmçinin də onun bir qənədi də ictimai yönəltmədir, yönləndirmədir. Yəni, biz həmişə tövsiyəni, məsləhəti kimdən ala bilərik? Yenə deyirəm, iki qrup şəxsdən, ya mütəxəssisdən və yaxud da geniş dünya görüşünə və təcrübəyə malik bir insandan, hansı ki o bir çox halların şahidi olubdur, bir çox nümunələrin sonunu görübdür öz həyatı müddət ərzində və yaxud da çox oxuyubdur, çox yerlərdə olubdur və kifayət qədər geniş erudisiyaya malikdir. Deməli, onda bizim sahəmizdə, yəni mədəniyyət sahəsində, teatr sahəsində tənqidlər var, teatr tənqidləri var. Yəni, sanki ictimai qınaqla bunun da bir oxşarlığı var. Sadəcə olaraq, sağlam formada ictimai qınaq deyilir. Əslində, mən burada bir şey niyə görə vurğulayıram bunu? Qınaq sözü bizim anlayışımızda bir balaca negativ kimi və yaxud bunu sən səhv eləmirsən, niyə düz eləmirsən kimi qələmə verilir. Və ona görə də ictimai qınaq dedikdə, əziz tamaşaçılarımız, yekun sözünüz varsa buyurun, deyin. Bir kəlmə sizin sözünüzün davamı olaraq, tənqidçi sözün həqiqi mənasında cəmiyyəti inkişafı aparan, inanın hətta belə deyim, restoran və otellərdən tutmuş elmi məqalələrə qədər tənqidçilər olur və bu da çox sağlam bir yanaşmadır. Biz də bunu ictimai də qınaq deyə bilirik. Elmir müəllim, çox sağ olun gəldiyiniz üçün. Minnətdaram, çox maraqlı mövzu ətrafında danışdıq. Bəli, həqiqətən maraqlı mövzu idi. Çünki həftə boyu ərzində burada təqdim etdiyimiz mövzularda, etdiyimiz çağırışlarda da ictimai qınağı, Elmir, sənin dediyin o cəmiyyət üçün, ictimai qınağa ehtiyac qalmadan yaşaya biləcəyimiz mühiti formalaşdırmaq üçün, inkişaf üçün, sağlam inkişaf üçün çağırışlar edirik. Ona görə də mütləq hər gün bizi izləməyə çağırıram sizi. Yeni həftəyə başladıq, 30 sentyabr tarixində yeni həftəyə başladıq. İctimai qınaqla başladıqsa bunun bir çox mövzuları var imiş. Elə mövzu, fərqli mövzularla da həftə ərzində sizin qarşınızda olacaq. Qismət olarsa görüşərik. Ürəyinizdən sevgi, dilinizdən təşəkkür isə heç bir zaman əksik olmasın. Sağ olun, görüşənə qədər.